Salam, bu videoda yen, ə, yeni test sorusu ikinci hissədən, situasiya məsələsi nömrə 18-in izahını verəcəm. Məsələdə deyilir ki, silindr formasında olan hovuzun dərinliyi 2 metr, radiusu isə kökdə 5 metrdir. Hovuzu birinci boru 2 iki saatda, ikinci boru isə 3 saatda doldurur. Əlkinci sualda hovuzun həcmini tapın deyir. Deməli, hovuz silindr formasında olduğuna görə və hündürlüyünü verib ki, hovuzun hündürlüyü 2 metrdir. Ə, daha doğrusu, hovuzun dərinliyini verib 2 metr. Bu hovuzun dərinliyi silindrin hündür hündürlüyüdür deməkdir. Deməli onda silindrin hündürlüyü 2 metrdir. Radiusunu da verib köçətdə 5. E, silindrin həcm düsturu pi kvadrat h düsturu ilə hesablanır. E, verilən qiymətləri yerinə qoyduqda tapırıq ki, 10 pi pi-nin də qiymətini 3 verdiyinə görə deməli hovuzun həcmi 30 kub metrə bərabərdir. Əl 3-cü sualda isə hər iki boru 1 saat qoşularsa hovuzda nə qədər su olar deyir. Deməli, məsələnin şərtində demişdi ki, hovuzu birinci boru 2 iki saatda, ikinci boru isə 3 saatda doldurur. Deməli, 1 bir saatda birinci boru 1/2 bir hissəsini doldurur, hovuzun ikinci boru isə 1/3 hissəsini. İndi yəni, 1 saat işlədiyinə görə birə vurduq və tapırıq ki, 1 saatda hovuzun 6/5 hissəsi dolar. Hovuzun da həcmi 30 kubmetr olduğuna görə, 30-un 6/5 hissəsini tapırıq görənc nə qədər dolmuş olur? Burada da tapırıq cavabı 25 kubmetr dolmuş olan. Daha sonra 44-cü misalda isə deyilir ki, hər kibor 1 saat qoşulduqdan sonra hovuzda olan suyu neçə faiz artırmaq lazımdır ki, hovuz tam dolsun. Deməli, hovuzun hər kibor 1 saat Bir saat qoşulduqda hovuzun 25 kubmetri dolmuşdu və 25 kubmetrin üzərindən gəlirik 25-in x faizini. Görək nə qədər neçə faizdə neçə faizdə artırmalıyıq? Bərabərlik 30-a. Çünki hovuzun tam həcmi 30-a bərabərdir. Buradan tapırıq ki, 25 ilə 100 ixtiyacıdır. Burada 4 qalıq. X/4 bərabərdir 30-dan 25 çıxanda 5-ə. Buradan tapırıq ki, x = 20%. Deməli 20% artırmaq lazımdır. Süyəcə məsələsi 19-da 18 ilə eyni cür həll olunur.